Salam əziz uşaqlar, xoş gördük hamınızı. Bu gün biz sizinlə düzəltmə sözlər haqqında danışacağıq. Bildiyiniz kimi, hər hansı bir dili zənginləşdirmək üçün dildə yeni sözlər yaranmalıdır və bu sözlər iki yolla əmələ gəlir. Bir morfoloji üsulla, yəni şəkilçilərin köməyi ilə və bir sintaktik üsulla, yəni sözlərin birləşməsi ilə. Məsələn, əgər biz məktəblik sözünü düzəldir isə burada leksik şəkilçi iştirak edir. Məktəb sözündən məktəblik sözü əmələ gəlir. Əgər biz sintaktik yolla sözün düzəlməsindən danışırıqsa, iki müxtəlif mənalı sözü, məsələn, kəklik sözünü və ot sözünü birləşdirərək kəklikotu sözünü əmələ gətirə bilərik ki, bu sözlər hər ikisi nitqimizə daxil olub nitqimizi zənginləşdirməyə xidmət edəcək. Sözlərin müxtəlif yolla əmələ gəlməsindən, əslü olaraq sözlərin quruluşca 3 növü var yenləşmişdir. Sadə sözlər, düzəltmə sözlər və mürəkkəb sözlər. Sadə sözlər yalnız bir kökdən və ya kök və ya qrammatik şəkilçidən ibarət olur. Məsələn, kitab sözü. Kitab sözü bir kökdən ibarət olduğu üçün sadə sözdür. Kitabın sözü də kök və qrammatik şəkilçidən ibarət olduğu üçün sadə söz hesab edilir. Düzəltmə söz leksik şəkilçilər vasitəsilə düzələn sözlərdir. Məsələn, dəmir sözünə çi şəkilçisi əlavə edilib dəmirçi sözü düzəlir və yaxud təyyarə sözünə çi şəkilçisi əlavə edilib təyyarəçi sözü düzəlir vəsəirə. Mürəkkəb sözlər isə 2 və daha artıq sözün birləşməsindən əmələ gəlir. Məsələn, əl zuyan, yorğan döşəyi, tez-tez, yavaş-yavaş vəsəirə. Bu gün biz sizinlə düzəltmə sözlərin müəyyənləşdirilməsi haqqında danışacağıq. Qeyd etdik ki, düzəltmə sözlər leksik şəkilçilər vasitəsilə yaranır. Lexik şəkilçilər məna daşıyan sözlərə əlavə edildiyi üçün bütün əsas nitq hissələri quruluşca sadə, düzəltmə və mürəkkəb ola bilər. Məsələn, biz uşaq sözünə lıq şəkilçisi artırıb uşaqlıq sözünü əmələ gətiririk. Və ya xod bağdakı sözü bağ isminə daki şəkilçisinin artırılması ilə düzələn sifətdir. Və ya qeyri-adi sözü iki sözün birləşməsindən əmələ gəlib mürəkkəb e, sifətdir. Biz qeyd etdik ki, leksik şəkilçilər e, mütləq şəkildə e, məna daşıyan sözlərə qoşulmalıdır ki, yeni söz əmələ gətirsin. Bu nöqtəyə nəzərdən köməkçi nitqisələri quruluşca heç vaxt düzəltmə olmur, quruluşca yalnız sadə və ya mürəkkəb olur. Məsələn, və ilə bunlar quruluşca sadə, gah da belə ki, əlbəttə ki, həqiqətən də quruluşca mürəkkəb köməkçi nitqisələri hesab edilir. Dərtmə sözləri necə müəyyənləşdirməli? Mütləq şəkildə diqqətimizdə onu saxlamalıyıq ki, şəkilçinin qoşulduğu söz mütləq məna daşımalıdır. Məsələn, qazıntı sözü qazmaq felindən düzələn isimdir. Yağlı sifəti yağ isminə l şəkilçisinin əlavə edilməsi ilə əmələ gələn sifətdir. Birləşmək feili ə bir sayna laşləş şəkilçisini əlavə etməklə düzələn feildir. Yağıntı sözü isə yağmaq felinə ıntı şəkilçisini əlavə etməklə düzələn isimdir. Gördüyünüz kimi burdakı köklər, qaz, yağ və bir sözləri leksik məna daşıyan sözlərdir. Kimyəvi, sarsıntı kimi sözlərin kökünü ayıra bilmirik ona görə ki, həmin sözlər məna daşımır. Yəni bizim nitqimizdə kimyə sözü olmadığı üçün kimyəvi sözü biz sadə söz, sarsıntı sözündə sarsmaq sözü olmadığı üçün sarsıntı sözünü də biz sadə söz götürürük. Və qeyd etmək istərdim ki, dilimizdə bu cür söz də çoxdur Düzəltmə sözləri müəyyənləştirmək üçün ikinci əsas əlamət sözün kökünün mənası ilə əmələ gəlmiş sözün mənası arasında məna əlaqəsinin olmasıdır. Gəlin nümunələrə diqqət yetirək və fikrimizi aydın ifadə edək. Məsələn, bizə iki söz verilib: sevgi və sevinç. Hər ikisinə ilk baxışda baxanda biz sözdə sev hissəcini görürük. Lakin gərin mənaya diqqət yetirək. Sevgi sözü sevmək felindən yarana bilər. Sevinç ismi isə sevmək felinə yarana bilməz. Çünki sevmək sözünün mənası ilə sevinç sözünün mənası arasında məna əlaqəsi yoxdur. Ona görə sevgi sözündə biz kökü sev, sevinç sözündə isə biz sözün kökünü sevin götürürük. Həmçinin digər nümunələrə diqqət yetirək gülüş, güldən və güləş sözləri. Hər üçünün tərkibində biz gül hissəciyini görürük. Gəlin görək hansı sözü biz kök və şəkilçi ayıra bilərik, hansını isə yox. Gülüş sözündə biz sözün kökünü gülmək feili götürə bildiyimiz üçün söz gül və üş şəkilcisi olaraq iki hissəyə ayrılır. Güldən sözündə də biz sözün kökünü gül ismi ilə əlaqələndirə bildiyimiz üçün Ona görə də gül sözünü kök, gül dan şəkilçisini isə leksik şəkilçi götürürük. Güləş sözündəki gül isəciyini isə biz nə gülmək felinə nə də gül isminə əlaqələndirə bilmədiyimiz üçün güləş sözü sadə söz hesab edilir. Həmçinin dağlıq və dağıntı sözündə də dağlıq sözündə sözün kökü dağdır və dağlıq da ərazi hesab edildiyi üçün sözün kökünün mənasına əmələ gələn söz arasında məna əlaqəsi olduğundan biz onu kök və şəkilçiyə ayırırıq. Dağıntı sözündə isə dağ sözü ilə dağıntı sözünün heç bir məna əlaqəsi olmadığı üçün dağıntı sözünü biz sadə söz hesab edirik. Bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirik. Müzik